sayılar. Konşulu da bir dalan. Göz görer el çatmaz gelb yana. Oğlan gizli sever. Kızın haberi bile yok. O sarışın biriydi ve zülfünü atar yana. Kızın eli bir sesi var idi tam da özlemeli. Özünden razı biriydi bunu kimse gözlemeli. Oğlan sevirdi möhkəm ve düşünür həqiqəti. O benim neyimi sever yaxı mən bir dizlənəli. Kış gelmişti şaxta köçədə qarabasında. Özə bilmirdi vəziyyətindən həyat xarabasından. O həmişə köçədə dayanıb sigaretə yandırardı. Kızın eyvənənə baxardı əlil arabasından. Oğlan uzatmır anasına olanı biteni deyir. Onlardan yəqin ki bilməz küsürümü bir kəsiyib. Sarışın kız bilə qeyd istədiyimi dey onlara. Əsası sevirəm mən ürəyim ki şikəs deyil. Kız oğlanı bəyənməz atası verməz xeyir dua. Kız razı olsun dey oğlan nə der xeyli dua. O ailənin meyli var dövlətə meyli pula. İnanmırdı onlar kimi birileri ilə gedər yola. Seni gözledim ben ama gelmedi. Seni özledim ben ama sevmedin ki beni ya. Seni gözledim ben ama gelmedi. Seni özledim ben ama sevmedin ki beni ya. Bu hakikat olur oğlana sanki serçille. İnsanlar sevgi qanmır, inan və tez dəyişirlər. Bilməzdim ailəsi görünüşə verərdi böyük önəm hey. Özümü sağaldaram, yenidən istəyərəm dönər geri. Baxır ayaqlarına düşür qızın əməliyyada. Və qərərə gəlir pul, toplamalıdır əməliyyata. Məqsəd qoyur, yenə də qızı sevmir qəlbindən. Mən ona özümü sübüt eləmədim, səhv deməli yadam. Yola düşür artıq əməliyyat, uzaqda baş tutur. 5 saatlıq ağır əməliyyat və sonda yaxşı sonluq. Sağlam ayaqlarla anasını bağına bastı, kövrəldi atarkən ilk addımlarını zaman doldu. Anasının gözləri dolu, oğlunu sağlam görür, yaranır gülüş üzdə. Artıq bəyənərlər fikirləşir bütün yolu. Tanrı hər şey sən xeyrə yönət dönüşündən. Qaydır əməliyyatdan, inanmır gözlərinə. Gördü həmin qızı doldu bir də gözlərinə. Kiminsə köməkliyi əlil arabası sarmışdı başın. Ayaqdan ağır xəsarət almışdı, vurmuşdu maşın. İnanmır gözlərinə yaxınlaşır amma ki utanır qız. Deyir ki kəş yaşamazdım, olardım yaddaşsız. Deyir ki mən sənə qarşı insanlıq etməmişəm. Öngürdüyünlə deyir ki etdiklərimi bilməmişəm. Oğlan deyir ki görünüş əsas deyil istəyimdə. Baxardan ara nəfəs ala bildik sənlə bizlərində. İllər sonra qız və oğlan artıq ailə qurur.